Salam əziz izləyicilər. Bu gün sizlərə Quba rayonunun Küsnət-Qazma kəndindən salamlayıram. Bu gün sizlərə möhtəşəm, möhtəşəm, hazır biznesimi, şəxsi qalmaq üçün də istifadə oluna bilər. Yəni ürəyiniz necə istəyir də deyim sizə də. Heç nə demirəm. Bir dənə zəhmət olmasa operator, bir dənə mənzərəni çək. Mənzərəyə baxın bir dənə zəhmət olmasa. Super, super. Çox super. Mənzərəyə bax. Qabağından da çay keçir. Çayın səsini bəlkə eşidərsiniz, bəlkə eşitməzsiniz. Keçid edək iframe-imizə. Iframe-imizin bu studio mətbəx tipli iframe-dir. Çox geniş, keyfiyyətli materiallardan istifadə olunur tikilişində. Sanırım hamam otağı. İndi yanmır işıqlar. Sönübdür. Keçid eləyək ikinci mərtəbəyə. Yataq otağından, yəni bir mənzərə var. Deyə bilmərəm. Zəhmət olmasa özünüz izləyin. Çox gözəl. Səhər durdun. Təmiz hava. Təmiz hava. Bax. Mənzərə bax. Sərin, təmiz, gözəl. Keçid edək digər yataq otağına. İki dənə yataq otağımız var bu arada. Buyurun, baxa bilərsiniz. Hər otağımızda kondisioner, yataq dəsti. Əlavə məlumat üçün zəhmət olmasa biodakı nömrə ilə əlaqə saxlayın. Keçid edək şəxsi tikilimizə. Yaşıllıqlar yenə öz sözünü deyir. Bir dənə mənzərəyə baxın ora. Bütün bu sota aiddir, hamısı. Yenə də dağ mənzərəmiz gözəl. Bura 24 sotun içindədir. 2 dənə tikili var. Paket kupçadır, yenə qeyd etdiyim kimi. Ayrı-ayrı da ala bilərsiniz. Problem yoxdur. Ayrı-ayrı da sata bilərlər. Hazır biznes kimi də istifadə edə bilərsiniz. Bu da, belə deyək, qış bağça. Bu qış bağçamız gözəl, qəşəng. Yəni çəkilişlə oranı götürək zəhmət olmasa. Qabaqda təndir, manqal, yəni istədiyiniz cür. Keçid edək digər evə. Gəz-gəz maşallah qurtarmır əziz izləyicilər. Mənzilimiz, belə deyək, bura digər tikili ev. Buranın da bir gözəl bir şəkildə təmir olunubdur. Sadə təmir. Qoxna, yəni mətbəx hissəsi gözəl. İsti poldur. Bu iki otaq isti poldur. Yataq otağı olduqca genişdir. Sadə təmir. Belə deyək. Çox gözəl. Keçid edək digər yataq otağına. Yer yataq otağı, kondisioneri, hər bir şəraiti var. Qaz, su, işıq, hər bir şəraiti. Su olmadı, çay burada. Problem yoxdur. Əziz izləyicilər, sizə ümumi məlumat verim sizə. Ümumi məlumatda 38 sot torpağın içində ayrı-ayrı baxın, baxın. Burada qal, ora nəzarət elə. Burada qal, ora nəzarət elə. Ver oranın günlük 150-yə, 100-ə. Yəni biznes, hazır biznes. 38 sotun içində paket kupçalı. Qiymət barəsində burada deməyəcəm. Yəni qiymət barəsində çox, çox super, çox super qiymətdir. Yəni inşallah ki, bəyənən izləyicilərim mənimlə əlaqəyə keçsinlər. 077 522 88 88 nömrəsi ilə əlaqə saxlasınlar. WhatsApp və ya zənglə.